Azərbaycan vaksinlərin ədalətli bölgüsü və əlçatanlığı məqsədi ilə yaradılmış Covax beynəlxalq təşəbbüsünə ilk qoşulan və dəstək verən ölkələrdən biri olub. Bununla belə Covax Azərbaycan qarşısında öhdəliklərini yerinə yetirmir. Qurum Azərbaycan tərəfinə öncədən razılaşdırılmış qaydada vaksinlərin təhfil veriləcəyini bildirsə də, indiyədək Covax tərəfindən ölkəmizə vaksin təqdim edilməyib. Son günlər isə Covax tərəfindən Azərbaycana məlumat verilib ki, vəd ediləndən daha az sayda vaksin veriləcək və hətta bunun da verilmə vaxtı gayri müeyyende Real yaranmış vəziyyətlə bağlı Covax-ın təsisçilərindən biri Ümumdünya Səhiyyə Təşkilatına müraciət edib. Təşkilatın mətbuat şahidi Tariq Ələsgərev bizə deyisə, dünyada vaxinə zəlalətli böyük problemlərin olduğunu, hətta cinayət başqa yerdə axtarmağa çalışdı. Skap balansında mən sual ünvanladım ki, bəs bu gün dünyada bir defisit var, Azərbaycan da bu gün Covax platforması çərçivəsində hələ də vaksinlər gəlib çatmayıb, mart ayının sonudur və Azərbaycan da buna özeniş eləyib, pandemiyada üstün yanında olub. Nə baş verir? əslində nə üçün Azərbaycan hələ də bu platforma üzrə vaksinlər almayıb? Bunun yəni müxtəlif cavabları oldu və bildirdi ki, bəli, birbaşa da Covax-ın təşkilatlarından biri elə üstü, amma burada sırf Covax-ın öz səviyyətində də bu məsələlər, ölkələrin orada müəyyən qaydaları var filan. Əməkdaşımızın növbəti sualı isə Ümumdünya Səhiyyə Təşkilatının rəsmisini əməli başdı özündən çıxartdı ikinci sualı ünvanladım ki axı tutalım bir ölkə eyni vaxtda başqa bir ölkədən vaksin almaqla yanaşı Covax platformasından da vaksin qəbul edə bilərmi? Və məlum oldu ki burada da heç bir məhdudiyyət yoxdur. Mən sual verdim ki, amma axı, siz əsas gətirirsiniz ki, Azərbaycan içindən vaksin alır. Bu doğrudurmu? Yəni məscindən vaksin aldığımıza görə bizim platformadan Covax platformasından halalca belə deyək, vaksinlərimiz hələ də gəlib çıxmayıb. Onda tarqıçasarı ev bir çox belə necə deyim, aqressiv şəkildə Hatta Skype'dan çıkmak istedi ve bildirdi ki, yani İngilizce dedi ki, stop, yani dayan, dayanın, ben yani bundan sonrasını açıklamayacağım. Because we bought a vaccine from China. Is it good? Is it, is it possible? Hayır, we stop here. Okay, okay. okay. Thank And, you very much. Okay, last question about the all, please. Last question. Göründüyü kimi koronavirusa qarşı mübarizədə açar rolunu oynayan vaksinlərin bölgüsündə də ikili standartlara yol verilir. Bir tərəfdə pandemiya ilə mübarizədə qlobal səyləri səfərbər edən, önəmli təşəbbüslərlə çıxış edən və 30 ölkəyə yardım edən Azərbaycan, digər tərəfdə isə ikili standartlara, qeyri-adi yanaşmalara yol verən və verdiyi vədləri yerinə yetirməyən Kovax var. Amma Azərbaycan dövləti Kovaxın ilkin vədlərinə baxmayaraq öz işini suortalayıb Çindən lazımi sadədə keyfiyyətli vaksinin vaxtında tədarükünü təmin edib. Artıq ölkəmizdə milyona yaxın vətəndaşa vaksin vurulub və proses uğurla davam edir. Reyyonda ilk vaksinasiya kampaniyasına başlayan ölkə məhz Azərbaycan olub.